Bakı Dövlət Universitetində ümummilli lider Heydər Əliyevin anım günü münasibəti ilə tədbir keçirilib. Tədbir iştirakçılara əvvəlcə Ulu Öndərin universitetin foyesindəki büstün önünə gül dəstəsi qoyub, əziz xatirəsini dərin ehtiramla yad ediblər. Bakı Dövlət Universitetinin rektor vəzifəsini icra edən Profesor İradə Əliyeva, Ulu Öndər Heydər Əliyevin müdrik və qətiyyətli siyasəti nəticəsində ölkəmizdə yaranan siyasi sabitlikdən, vətəni və xalqı üçün gördüyü nəhəng işlərdən, milli dövlətçilik və müstəqillik ideyalarının gerçəkləşməsindən danışıb. Və ümummilli liderin müəyyənləşdirdiyi siyasi kursu Prezident İlham Əliyevin uğurla davam etdirdiyini bildirib. Tədbir ümummilli liderin xatirəsinə həsr olunmuş filmin nümayişi ilə başa çatıb.